Yola saldığımız həftə sözün əsl mənasında bayram bayrama qarışmışdı, dəyərli tamaşaçılar. O çərşənbəsi 8 mart Beynəlxalq Qadınlar Bayramı qeyd olundu. Ona görə də gözəl, bayram əhval ruhiyyəli bir verilişlə görüşünüzə gəlmişik. Hər vaxtınız xeyir, dəyərli tamaşaçılar. Artıq hamıya məlumdur ki, xalqımızın o çərşənbəsi ilə bağlı qədim adət-ənənələrindən, tarixdə iz qoyan qadınlardan danışacağıq. Eyni zamanda Azərbaycanda və dünyada baş verən ən mühüm mədəni yeniliklərdən söz açacağıq. Odur ki, diqqətiniz bizdə olsun, anonslardan sonra mütləq görüşəcəyik. Azərbaycan Kinematografçıları İttifaqı ilə Azərbaycan Respublikası Kinematografçıları İttifaqı birləşdi. Yeni qurumun sədri xalq artisti Rasim Balayevin gələcəklə bağlı planları nədən ibarətdir? İttifaq Azərbaycan kinosunun inkişafı ilə əlaqədar hansı addımları atma səlahiyyətinə malikdir? Hər şey kinonun naminə. Çünki kino olmasa, ümumiyyətlə, onun heç ittifaqı da lazımdır. Teatr Xadimləri İttifaqı tərəfindən artıq 4-cü dəfə təşkil olunan Baxış 4 festivalı hansı məqsədlə keçirilir? Bu dəfə festival neçə gün davam etdi? Hansı tamaşalar səhnəyə qoyuldu? Mart ayının 10-unda isə Milli Teatr günündə həmin bu ifaçılar, tamaşanı qoyanlar, onun musiqi tərtibatçıları diplomlarla, sertifikatlarla təltif olunacaqlar. Heydər Əliyev mərkəzində təşkil olunan Türk Dünyası rəssamlarının Tomris adlı beynəlxalq sərgisi nə ilə yadda qaldı? Sərginin özəlliyi nədən ibarət idi? Bu sərgi buradan sonra gedəcək Türkiyə. Türkiyədən sonra Özbekistan, Qazaxıstan, Qırğızıstan. Belə bu türk dilli ölkələri gəzəcək. Mən onun bu əsərlərdə qürurunu, cəsurluğunu verməyə çalışdım. Tomris mövzusu hər bir türk qadını üçün həm ana, həm sərkərdə, həm də güclü qadın olaraq maraqlı və vacibdir. Ot çərşənbəsi ölkəmizdə necə qeyd olundu? Zəngin ənənələrə malik bayramla əlaqədar hansı qədim adətlər günümüzə qədər gəlib çatıb? Neft maqnatı Ağa Musan Ağıyevi tarixin yaddaşına həkk edən xidmətləri. İsmailiyyə binası, sonra indiki Səhiyyə Nazirliyin binası şəhərin mərkəzində. Bütün bu binalar o dövrün 19-cu əsrin sonu Arnovo və klasitizm memarlıq üslublarında işlənmiş binalardır. Avroviziya 2024 mahnı müsabiqəsinin favoritləri arasında kimlərin adları çəkilir? Ənənəvi Brit Awards mükafatının bu dəfəki sahibləri kimlər oldu? Bütün bu sualların cavabı həftənin yekununda. Bəli, kino hər bir xalqın həyatında olduqca əhəmiyyətli hadisədir, çünki ən güclü təbliğat vasitəsi hesab olunur. Lakin bəşəriyyətin ən maraqlı kəşfi adlandırılan kinonun əhəmiyyəti yalnız bu keyfiyyəti ilə ölçülmür. Məşhur İspan kino rejissoru Pedro Almodovara görə film insanın həyatının boşluğunu və yalnızlığını doldurma gücünə malikdir. Meksikalı kino rejissor Alejandro González Iñárritu isə kinonu belə ifadə edir. Film bizim tez-tez özümüzü gördüyümüz güzgüdür. Bəli, kino cəmiyyətin aynasıdır və hər bir xalqın mədəniyyətinin, ədəbiyyatının təmsilçisidir. Müxtəlif janrları özündə birləşdirən kino elə güclü təsir qüvvəsinə malikdir ki, hətta baş verən tarixi real hadisələrə belə ümumbəşəri münasibəti dəyişə bilir. Ona görə də dünyada film sektorunda bu qədər güclü rəqabətin olması təsadüfi sayılmır. Əgər kino belə əhəmiyyətli olmasaydı, Amerika Birləşmiş Ştatları kimi nəhəng güc hər il müxtəlif janrda filmlərin çəkilişinə milyonlarla dollar vəsait ayırmazdı. Bu, həm də bir biznes vasitəsidir. Ölkəyə kino sahəsindən kifayət qədər gəlir axını olur. Bundan başqa, mədəniyyətlərini təbliğ edirlər. Amerika Birləşmiş Ştatları artıq filmləri vasitəsilə özü haqqında bir obraz formalaşdırıb. Ona görə də təkcə Hollywoodda deyil, dünyanın hər yerində bu sahənin inkişafına xüsusi həssaslıqla yanaşılır, o cümlədən Azərbaycanda. Amma təəssüflə vurgulamaq lazımdır ki, müasir dövrdə kinomuzun vəziyyəti o qədər də ürək açan deyil. Əgər nəzərə alsaq ki, Azərbaycanda kino məktəbi mövcud olub, milli kino kifayət qədər uzun və uğurlu tarixi yol keçib, bugünkü hal qəbul edilməzdir. Tədqiqatçı alim Aydın Kazımzadənin araşdırmalarına əsasən, Azərbaycanda kino sənəti dünya kinosundan düz 3 il sonra, 1898-ci ildə yaranıb və indiyə qədər fərqli janrlarda yüksək keyfiyyətli filmlər istehsal olunub. Ona görə də son illər bu sahədə müşahidə olunan durğunluğun ciddi narahatlığa səbəb olması başa düşüləndi. Ötən həftə bu istiqamətdə daha bir uğurlu addım atıldı. Azərbaycan Kinematografçılar İttifaqı ilə Azərbaycan Respublikası Kinematografçılar İttifaqı birləşdi. Quruma sədrlik xalq artisti Rasim Balayevə həvalə olundu. Əməkdaşlarımız xalq artistinin qonağı olub kino sahəsindəki problemlərdən danışıblar. Hər şey kinonun naminə. Çünki kino olmasa, ümumiyyətlə,
Onun heç ittifakı da lazım deyir. Bəli, hər şey kino naminədir. Çünki tarixi 19-cu əsrdən başlayan milli kinomuzun inkişafı məhz onun təəssübkeşliyini çəkən, onun yeni mərhələyə çıxması üçün mübarizə aparan insanlardan, yaradıcı adamlardan asılıdır. Bu sahədə olan problemlərin aradan qaldırılması üçün isə ilk növbədə dövlət dəstəyi əsasdır. Verilən sərəncamlar, kinematografiya üçün ayrılan maddi vəsaitlər bu sahənin nə dərəcədə diqqət mərkəzində olduğunu göstərir. 1963-cü ildə yaradılan Azərbaycan Kinematografçılar İttifaqı, 2012-ci ildə yaradılan Azərbaycan Respublikası Kinematografçılar İttifaqının da məqsədi məhz milli filmlərimizin çəkilməsinə dəstək olmaq, istedadları üzə çıxarmaq olub. Lakin iki qurumun ayrılığı da fəaliyyəti müəyyən çaşqınlıq yaradırdı. Müəyyən səbəblərə görə Kino İttifaqı bölünmüşdü və bu da belə cəmaatda çox belə təəccüb yaradırdı ki, necə yəni bir respublikada, balaca bir respublikada kinonun bu çətin vəziyyətində iki ittifaq olsun və bu bir neçə il davam elədi. Birləşmək üçün bu konferans keçirdik. Təbii ki, konferansda birləşməyi təsdiq elədik, yəni hüquqi mənada. İki qurumun birləşməsi məsələsi hələ ötən il gündəmə gəlmişdi. 2023-cü il iyulun 26-sında bu məsələ ilə bağlı iclas keçirilmiş və hər iki təşkilatın birləşməsi haqqında birgə bəyanat qəbul edilmişdi. Yeni yaradılmış Azərbaycan Kinematografçılar İttifaqının sədri seçilən xalq artisti Rasim Balayev Kino Assosiasiyası haqqında da fikirlərini bölüşdü. Bu yaxınlarda da Kino Assosiasiyası açdılar. Və bu filmin çəkilişləri ilə bilavasitə bu assosiasiya məşğul olacaq. Bizim o kino çəkmək, onlara belə necə deyərlər, göstəriş vermək səlahiyyətimiz yoxdur. Bizim kino ittifaqının özünün nizamnaması var və bu nizamnamə ilə də biz gələcəkdə məşğul olacağıq. Amalımız, arzumuz odur ki, Azərbaycan kinosu yenidən öz uğurları ilə bizi sevindirsin deyən Azərbaycan kinosunun nəsimisi yeni yaradılan ittifaqın gələcək planları haqqında məlumat verdi. İstəyirik ki, elə ilk növbədə bizim bu möhtəşəm qalibiyyətimizi göstərən onların şəhidlərimizə, qazilərimizə, bizim orada vuruşan gözəl oğullarımıza həsr olunan yaxşı filmlər çəkək və sonra başqa mövzular da olacaq, amma əsas amal budur, istək budur. Azərbaycan müasir kino sənayesinin problemlərinə toxunan Rasim Balayev yeni yaradılan ittifaqın bu məsələdə açar rol oynayacağına da əminliyini bildirdi. Sovet dövründə müəyyən qaydalar vardı, struktur vardı. Siz inanın, məsələn, 90-cı illərdə biz 6 il ümumiyyətlə bir dənə də olsun film çəkmədi. Kino işçilərində təpər olmalıdı ki, bunu bütün bu şeyləri öz boyunlarına düşən yükü daşısınlar, daha doğrusu öz vəzifələrinin öhdəsindən gəlsinlər. Bəli, Azərbaycan kinosunda problemlər mövcuddur. Yaradılan Azərbaycan Kinematografçılar İttifaqının qarşıya qoyacağı əsas məqsədlərdən biri də bu çətinlikləri aradan qaldırmaqdır. Biz də xalq artisti Rasim Balayevə bu çətin yolda uğurlar arzu edirik. Seymur Novruzov, Allahverdi Məmmədov, Sevgi Əlizadə, həftənin yekunu üçün. Teatr və kino bir-birinə oxşar, amma eyni zamanda tamamilə fərqli dünyalar. Hər ikisi xalqın, millətin maariflənməsinə, mədəniyyətinin təbliğinə, cəmiyyətdəki qüsurların aradan qaldırılmasına xidmət etsə də, bunları ayrı-ayrı üsullarla həyata keçirir. Hansı daha güclü təsir qüvvəsinə, daha böyük əhəmiyyətə malikdir? Hər ikisi. Hərəsinin öz tamaşaçısı, öz təsir imkanları var. Amma hərəsi incəsənətin müqayisə olunmayacaq dərəcədə fərqli qollarıdır. Kinoda hadisələr aktyor oyunu ilə yanaşı sözlərlə, hərəkətlərlə, kadrlarla çatdırılır. Teatrda aktyorun üzərinə böyük iş düşür. Onun köməkçisi yalnız öz istedadıdır. Ona görə də teatr peşəkar kadrların yetişdirilməsi üçün həqiqi məktəb rolunu oynayır. Tarixi daha uzun əsrlərə gedib çıxan teatrın da inkişafı daim prioritet olub və son illər bu sahədə xeyli canlanma müşahidə olunur. Əvvəlki illərlə müqayisədə axır zamanlar ictimaiyyət arasında teatra marağın artdığı hiss olunur. Burada həyata keçirilən müxtəlif layihələrin də təsiri danılmazdır. Qonaq teatr layihəsi, xarici teatr
truppalarının Azərbaycana səfərləri, eyni zamanda Azərbaycan teatr kollektivlərinin xarici səfərləri bu sahədə oyanışa şərait yaradıb. Siyahıda artıq 4-cü dəfə təşkil olunan Baxış 4 festivalının da adını çəkmək olar. Ötən həftə təşkil olunan festival çərçivəsində hansı tamaşalar səhnəyə qoyuldu? Sıradakı video material bu barədədir. Baxış 4. Adından da məlum olduğu kimi Azərbaycan Teatr Xadimləri İttifaqı bu festivalı artıq 4-cü dəfədir ki təşkil etdi. İttifaqda fəaliyyət göstərən yaradıcılıq laboratoriyalarının aktyor və rejissorları 3 gün ərzində müxtəlif səhnə əsərləri ilə teatr sevərlərin görüşünə gəldi. Mən həkimdən icazə aldım. 12 gün hər gün səni görməyə mənə icazə verdi. Təsəvvür edirsən. 12 gün hər gün... Baxış 4 festivalını da biz Mustafa Mərdanov xatirəsinə həsr eləmişik, yəni Baxış 4-ü və bugünləri həmin festivalın açılışı oldu, ilk tamaşamız oldu. Bugün bayramdır, mən deyərdim ki, teatr xadimlərində bir bayramdır. Mart ayının 10-unda isə Milli Teatr günündə həmin bu ifaçılar, tamaşanı qoyanlar, onun musiqi tərtibatçıları diplomlarla, sertifikatlarla təltif olunacaqlar. Festivalın ilk günü nümayiş olunan tamaşalardan biri Oscar oldu. Erik Emanuel Schmidt'in Oscar və Çəhraya xanım piyesi əsasında hazırlanan səhnə əsəri tamaşaçıları kövrək notlara qərq etdi. Xərçəng xəstəliyindən əziyyət çəkən balaca Oscar'ın həyatı, Tanrı ilə tanışdığı və xəstəliyi ilə mübarizəsi tamaşanın əsas mövzusu idi. Bugün Oscar tamaşasını səhnədə oynadıq. Erik Emanuel Schmidt'in. Azərbaycanda çox oynanmır. İkinci dəfədə biz oynuyoruq. İnsanın Allaha qarşı münasibətidir. Çünki Oscar'ın son 12 günüdür. Heç 12 gündə yaşaya bilmir. 10 gününü biz oynadıq. Yəni, məncə insan fikirləşməlidir ki, həyatımızın məqsədi nədir? Öləndə buna dəydi. Yəni, yaşadığım həyata dəydi. Oscar 10 gün yaşadı. 10 gününü gördü. Amma o yaşadı, başa düşdü. Hər bir insana arzu edirəm ki, həyatda öləndən sonra, o son dəqiqələrində və yaxud bilsin ki, yaxşı yaşayıb. Baxış 4 festivalının son tamaşası da böyük marağa səbəb oldu. Teatr sevərlər Stanislav Siyatiyevin avtobus piyesinin motivləri əsasında hazırlanan tamaşaya Məhəmməd Verdizadənin quruluşunda baxdılar. Quruluşçu rejissor piyesdəki orijinallığı qoruyaraq səhnə əsərini yeni formada təqdim etdi. Biz Balqar dramaturgu Stanislav Siyatiyevin avtobus tamaşasını göstərdik. Həm də teatr günüdür. Ayın 10-u 151-ci ilidir Azərbaycan teatrının, ona həsr olunmuşdu. Piyes yazılıb Sovet dövründə, amma biz çalışdıq ki, o piyesi bugünə uyğunlaşdıraq. Real həyatla uzlaşan səhnə əsərində günümüzdə mövcud olan problemlərdən də bəhs olunur. Orada müəllim tamamilə obrazları saxladı, amma tamamilə özü rejissorluq elədi və obrazları özü düşündü, yəni öz fantaziyasıdır. Və biz burada təmsil edirik ki, bizim cəmiyyəti, hal-hazırki cəmiyyəti nə vəziyyətdədir, tiktoş, yəni tiktoş milləti göstərməyə çalışdıq və sonda da demək istədik ki, yəni özümüzə qayda, özümüzü heç unutmayaq. Bu dəfəki festivalda iştirakçıların böyük əksəriyyəti digər sahədə fəaliyyət göstərən teatr sevərlər oldu. Buna baxmayaraq, onlar obrazların mənəvi aləmini, təsvir olunan hadisələrin müasir dövrümüzlə səsləşməsini böyük peşəkarlıqla təqdim etdilər. Məhəmməd Verdizadə, o bizi buyurdu ki, bəs belə bir tamaşamız var, buyurun gəlin. Biz piyesi oxuyanda axırda ağladıq hər birimiz. Çox təsirli oldu. Bu tamaşa, biz bunu göstərdik, çünki istəyirdik insana demək ki, bu dövrdə bəzi problemlər var və onları düzəltdirmək lazımdır. Bu piyesimiz əslində biraz fərqli piyes idi, amma Məhəmməd müəllim bunu dəyişdirdi və çox gözəl bir hala gətirdi. Xoşbəxtəm ki, bu tamaşada oynayıram. Bu heyətin bir hissəsi olduğum üçün özümü çox xoşbəxt hissəyirəm. Mövzuya müasir formada baxış və aktyor oyunu yadda qalan oldu. Festivalın nəticələrinin elan olunması isə 10 mart Milli Teatr gününə salındı. Fərdi İsmailova, Xanım Paşazadə, Emin Qəhrəmanzadə, Nuray Mustafa, həftənin yekunu üçün.
Tarixdə hökmdar qadınlar çox olub. Şərqdə isə onların xüsusi yeri var. Cəsurluğu, igidliyi, ədaləti ilə qədimdən indiyə kimi ad salan qadınlardan biri də Massagetlərin şahzadəsi olmuş Təhmirədir. Türk dilindən Temir, yəni dəmir mənasını verən bu ad bəzi mənbələrdə Tomris olaraq keçir. Tomris isə cəsur deməkdir. Adı kimi cəsur, dəmir iradəli, möhkəm xarakterli sərkərdə kimi ad qazanan Tomris həm də uzaq görən, qətiyyətli dövlət başçısı olub. Tarixdə qoyduğu izlə Türk dünyası qadınının xarakterini, şücaətini göstərir. Tomris'in bir ordu başçısı kimi qələbələri vətəninə sevgisindən, elinə bağlılığından, düşmənə boyun əyməmək istəyindən doğurdu. O, həm də Türk tarixi və ədəbiyyatı üçün fədakar ana obrazıdır. Oğlunun qanını yerdə qoymayan, onun qisasını layiqincə alan, qorxmaz, alnı açıq anadır. Bu məziyyətləridir ki, Tomris'in nəinki tarix və ədəbiyyatda, hətta incə sənətdə də unudulmaz, böyük, birlik əxşılayan qadın simvoluna çevirib. Türk xalqlarının ümumiləşmiş güclü qadın obrazına çevrilən Tomris böyük rəssamlarında ilham pərisi olub. Bugün də onun xarakteri xüsusiyyətləri kətanda təsvir olunan müxtəlif qadın fiqurlarında özünü göstərir. Elə Tomris adlı beynəlxalq sərgidə olduğu kimi. Heydər Əliyev Mərkəzində Mədəniyyət Nazirliyi, eləcə də Türk Soyun Birgə Təşkilatçılığı ilə Türk Dünyası rəssamlarını birləşdirən sərgidə 20-yə yaxın fırça ustasının əsərləri nümayiş olundu. Tomrisi Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan və Özbəkistandan gələn sənətkarların gözü ilə görmək istəyənlər növbəti süjeti nəzərdən qaçırmasınlar. Həm hökmdar, həm sərkərdə, həm zərif qadın, həm də ana obrazını özündə birləşdirən Tomris Xatun. Onun türk tarixində və mədəniyyətində özünə məxsus yeri olub. Tomris obrazına Herodot vasitəsilə intibah dövrünün böyük sənətkarlarından tutmuş, 20-21-ci əsr türk rəssamları, yazıçıları və digər incəsənət xadimləri də müraciət ediblər. Heydər Əliyev Mərkəzində təşkil olunan Tomris adlı sərgidə bunu bir daha görmək mümkün idi. Türk dünyası rəssamlarını bir yerə toplayan beynəlxalq sərgidə Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan və Özbəkistandan 20-yə yaxın fırça ustasının əsərləri nümayiş olundu. Sənət nümunələrində Tomris prototipinə müxtəlif aspektlərdən yanaşılıb. İlk dəfə olaraq dünyada Tomris anaya həsr olunmuş sərgi təşkil elədik. Yəni bu təbii ki, ilk zamanlar mənim öz təşəbbüsüm idi. Bu sərgi buradan sonra gedəcək Türkiyə. Türkiyədən sonra Özbəkistan, Qazaxıstan, Qırğızıstan. Belə bu türk dilli ölkələri gəzəcək. Mən onun bu əsərlərdə qürurunu, cəsurluğunu verməyə çalışdım. Eyni zamanda da görürsünüz, o qılıncın üstündə göyərçin. Çünki dünyaya türklər həmişə sülh gətiriblər və sülh də gətirməkdədirlər. Выставка проходит именно здесь, в этом центре. Əsərlərimin Bakıda, Heydər Əliyev Mərkəzində nümayiş etdirilməsindən məmnunam. Böyük şərəf və qürur duyuram. Burada sərgilənən əl işlərindən biri olan Ölüm Kötüyü öz adını atam Çingiz Aytmatovun əsərindən götürüb. Əsərdə həyat və ölümü təsvir etmişəm. Bununla da bu iki məqamın həyatımızın tərkib hissəsi olduğunu və vəhdət təşkil etdiyini göstərmək istəmişəm. Sərginin açılış mərasimində çıxış edən Mədəniyyət Nazirinin müavini Səadət Yusifova tarixi şəxsiyyət hesab edilən Tomrisin türk dünyasının mərkəzi fiqurlarından biri olduğunu diqqətə çatdıraraq, onun həm qərb, həm də şərq incəsənətinin ikonik fiqurlarından biri olduğunu vurguladı. Türksoyun baş katibi Sultan Rayev isə bu sərginin 8 Mart Beynəlxalq Qadınlar Günü ərəfəsində türk dünyası rəssamlarının qadınlara verdiyi dəyəri vurgulamaq məqsədi ilə təşkil olunduğunu bildirdi. Bizim tariximizdəki ən önəmli şəxsiyyətimiz türk qadınlarından çıxan ilk hökmdar Tomris xanımı bu sərgini yaptık. Bu sərgi bizim türk dünyamızın bərabərliyimizin, dostluğumuzun simvolu. Nə üçün biz Bakuda yaptık bu sərgini? Səbəbi Tomris'in bu topraqlar, bu Tomris'in toprağı. Sərginin açılış mərasimində əsərləri nümayiş olunan rəssamlara Türksoy tərəfindən mükafat təqdim edildi. Azərbaycan Mədəniyyət Nazirliyi isə Türksoyun xüsusi mükafatına layiq görüldü. Tomrisə həsr olunan mühtəşəm bir sərgi açıldı. Çox şadam ki, bizim köklərimiz, ənənələrimiz bir bütöv vəhdət şəklində öyrənilir və gələcək nəslə ötürülür. Məncə, Tomris mövzusu hər bir türk qadını üçün həm ana, həm sərkərdə, həm də güclü qadın olaraq maraqlı və vacibdir.
Tomris obrazının həm dünya, həm Türk rəssamlarında böyük maraq doğurması mədəni irsə zənginlik kazandıran nüanslardan biridir. Sərginin Azərbaycanda təqdiminin isə xüsusi əhəmiyyəti var. Çünki tarixi mənbələrə nəzər saldıqda Tomris xatının bu torpaqlarda yaşadığının və Türk dünyasının ilk qadın hakimi adını aldığının şahidi oluruq. Bu cür sərgilərin keçirilməsi həm də ortaq köklərə sahib Türk xalqları arasında körpülərin qurulmasına böyük töhfədir. Vüsalənə Nəzadə, Elvin Qəhrəmanı, Sevgəli Zadə, həftənin yekunu üçün. Novruzun astanasında ötən həftə daha bir çərşənbəni geridə qoyduq. Yaza yaxınlaşırıq təbiətin dirçəldiyi, barbəhərin müjdəçisi olan fəslə. Buna görədir ki, Novruza həm də yaradılış bayramı deyirlər. Tanrının dünyanı və insanı yaratması təbiətin yazda dirilməsi ilə simvolizə olunur. Dünyanın yaranmasında iştirak edən 4 ünsür də öz təcəssümünü 4 çərşənbədə tapır. Arxaik ritual, mövsüm mərasim bayramı olduğundan burada suyun, odun, havanın və torpağın xüsusi yeri var. Bu kompleksin içində ən mərkəzi mövqeyi tonqal tutur. Tonqalın od, alov, ateş mənası bir sıra türk dillərində də eynidir. Əski türkçədən günəşin doğmasını bildirən tank sözündən yarandığı ehtimal edilir. Buna görədir ki, od, alov, tonqal ilk növbədə istiliyi, günəşi simvolizə edir. Odur ki, ikinci od çərşənbəsi bütün müqəddəs olan mənaları, yaradıcı yenilikçi xüsusiyyəti ilə qeyd olunur. Od çərşənbəsində bayram tonqalının yeri isə tamam ayrıdır. Əgər bu tonqal işğaldan azad edilmiş, günbəgün yenilənən torpaqlarımızda qalanıbsa, onun rəmzi mənası daha böyükdür. Bu sevinç ötən həftə Qazax rayonunun Məzəm kəndində də yaşandı. Təxminən 30 illik fasilədən sonra bu sərhəd kəndində də od qalandı, çərşənbələr qeyd edildi, Novruza gülər üzlə hazırlıq görüldü. Bütün bunlar göstərdi ki, artıq sakinlər düşmən postu və səngəri ilə 200 metrlik məsafədə yaşamağın çətinliyini unudurlar. Bayramlarımızı da adət-ənənələrimizə uyğun şəkildə böyük sevinç və qürurla qarşılayırlar. Qazağın Məzəm kəndi bayram içindədir. Od çərşənbəsə qeyd edilir. Eyni zamanda Novruza da hazırlıq görülür. Neçə illərdir burada bayram keçirmək mümkün deyildi. Çünki kənd təxminən 200 metr məsafədə olan düşmənin hədəfindəydi. Amma Azərbaycan ordusunun zəfəri Məzəmə də rahatlıq gətirib. Adət ənənələrimiz, bayramlarımız evlərə yenidən qayıdıb. Bayram tonqarı qalıya bilmirdik. Düşman alt çənəmizdə idi, atırdılar. İmkan yox idi ki, biz tonqar qalıyaq. İndi bir il sağlıqla torpaqlarımız alınıb, bir il niyyətliyik ki, tonqar qalıyacaq. Əvvəllərdə atırdılar, bizdə durmaq mümkün deyildi. Bura aralıqda hərləmək mümkün deyildi. Evlərimizi nə qədər bombalı evlər. Şükür bugünkü günümüzə. İndi bütün hər yerdə, bax, qayalarda, dağlarda ocağımız yanır. İndi gözəl bəhər, bax, atlarımız sərilir bu dağlarda, bu yollarda. İndi gözəl bayram keçirir. Od çərşənbəsində atlar yəhərlənir. İgidlər, zəfərlər yaraşığı olan bayraqlarımızdan dağ başında at çapırlar. Dik yamaçlarda alovlanan tonqalın tüstüsü düşmənin gözünü kör edir. Xoş gəlirsiniz. Qonşu kəndlərin sakinləri də Məzəmə gəliblər. Bayramlarını təbrik etməyə, sevincilərinə şərik olmağa, göz aydınlığı verməyə. Məni buraya gətirən mənim sevincimdir. Çünki burada indiyə qədər bu çərşənbə bu cür qeyd olunmurdu, belə hazırlıqlar görünmürdü. Mən də ürəyimdən gələn işi görmək üçün gəldim burada şəhid anası Tamella bacını təbrik eləməyə və özüm də bu od çərşənbəsində iştirak eləməyə. Bəli, bugün bütöv Azərbaycanımızın hər bir güşəsində, hər bir bölgəsində olduğu kimi Məzəm kəndində də
Ot Çərşənbəsi günü qeyd edilir. Bu kəndin ən uca yerində, dağ başında bayram tonqalları qalanır. Ot Çərşənbəniz mübarək. 19-cu əsrin sonlarında Bakıda neft sənayesinin sürətli inkişafı nəinki iqtisadiyyata, həyatın bütün sahələrinə köklü təsir göstərdi. Neft bunundan ən çox mədəniyyət, xüsusən də şəhər memarlığı pay aldı. Həmin dövrdə qədim Bakının siması yenilənməyə, Avropa üslubunun ştrixləri ilə bəzənməyə başladı. Neftdən gələn gəlir şəhərdə yeni üslubda tikilən binaların simasında özünü göstərirdi. Şərqlə Qərbin vəhdəti qara şəhərə ağ gələcək vəd edirdi. Bir neçə il ərzində içəri şəhərin ətrafı, eləcə də neftçilər məskəninin müxtəlif yerləri, gotik, barokka, neoklasik və modern üslubları özündə ehtiva edən tikillərlə əhatələndi. Şəhərin ümumi mənzərəsi ilə harmoniya təşkil edən bu memarlıq nümunələri Bakıya Qafqazın Parisi adını qazandırdı. Bu yenilik həm də xaricdən dəvət olunmuş Alman və Polyak memarların orijinal əl işləri sayəsində mümkün olurdu. Onların ölkəyə dəvət olunması, xalqın Avropa mədəniyyəti ilə tanışlığı, mədəni mühitin mütəmadi zənginləşməsinin isə ən birinci səbəbkarları Bakı milyonçuları idi. O milyonçular ki, marif incəsənət, teatr, nəqliyyat, tip kimi müxtəlif sahələrdə xalqın kölgədə qalmasını istəmirdilər. Onlar milyonlarını ölkənin gələcəyinə sərmayə qoyurdular. Belə filantroplardan biri də Ağa Musa Nağıyev olub. O, 70 illik keşməkeşli həyatını qrup yaratmağa, cəmiyyət və xalq üçün faydalı işlər görməyə sərf edib. Bir zamanlar hamballıq edib sonradan məşhur neft milyonçusuna çevrilən Ağa Musa Nağıyev, Azərbaycan memarlıq tarixinə şəh əsərlər kimi yazılan binaların inşa olunmasında birbaşa rol oynayıb. Elə təkcə bu fəaliyyət onun ölməz ruhunun ehtiramla anılmasına kifayət edir. Bu il xeyriyyəçi milyonçunun anadan olmasından 175, vəfatından isə 105 il ötür. Bununla əlaqədar Ağa Musa Nağıyevin doğulub böyüdüyü Biləcəridə məzarı ziyarət olunub. Onun həyatı, xeyriyyəçilik və ictimai fəaliyyəti barədə reportajımız var. Gəlin birlikdə baxaq. Deyirlər ki, pul qazanmaq igidlikdirsə, onu saxlaya bilmək müdriklik, ondan düzgün istifadə etmək istedaddır. Bu xüsusiyyətlərin hər üçünün birləşdiyi insanlar arasında müdrikliyi xeyirxah əməlləri ilə adını tarixə yazdıranlar da az deyil. Onlardan biri də Ağa Musa Nağıyevdir. O, yük daşımaqdan böyük neft milyonçusuna çevrilənə qədər ağır həyat yolu keçib. 70 illik keşməkeşli həyatını xalqı üçün faydalı işlər görməyə həsr edib. Həyatın mənasını millətinə xidmətdə görən xeyriyyəçi marifçilik, neft, tip sahəsindəki əvəzsiz xidmətləri ilə və Bakı sakinlərinə miras qoyduğu 98 memarlıq nümunəsində bugün də yaşayır. O iş adamlar xalqın tarixində, ölkənin, dövlətin tarixində qalır ki, onların əməlləri, onların fəaliyyəti xalqa, dövlətə, ölkəyə xidmət edir. O kişi elə işlər görüb ki, o işlərin xeyrini bugün də Azərbaycan vətəndaşı görür. Onun dişdiyi binalar bugün elm, təhsil və digər bizim məhsələrə xidmət edir. Onun dişdiyi binanın ən böyüyündə, ən gözəlində ki, Venesiya memarlığının ənənələri əsasında ucaldılmış və uzun müddətə tikilmiş bir binadır. Ağa Musa Nağıyev Avropanı Azərbaycana gətirəcəm deyirdi. Bu sadəcə sözdə qalmadı. O 100 bina tikdirmək arzusundaydı. Bugün Bakını bəzəyən 98 memarlıq incisi xeyriyyəçinin adı ilə bağlıdır. Doqquzuncu əsrin sonu, 20-ci əsrin əvvəli Arnovo dövrü memarlıqda Bakının vizit kartıdır. Avropanın aparıcı memarları Bakıda layihə işləyirdilər və məhz onlar bizim milyonçularımızın dəvəti ilə Bakıya gəlmişdilər. Yozef Ploşkanı Musa Nağıyev Bakıya dəvət eləmişdi və onun Yozef Ploşkanın birinci işi İstiqlaliyyət adına küçədə yerləşən Elmlər Akademiyasının riyasət heyəti. Yedinci ildə Ağa Musa Nağıyev İsveçrədə gördüyü binalardan birini İsmailiyyə adı ilə dünyadan erkən köçən oğlu İsmailın xatirəsinə tikdirib. Bu binanı o ilk xeyriyyə cəmiyyətinə bağışlayıb. Bakıya xüsusi gözəllik verən abidələr sırasında olan bina tikildiyi gündən bir çox tarixi hadisələrə şahidlik edib. Azərbaycana muxtariyyət və müstəqillik verilməsi ideyaları məhz ilk dəfə bu binada səslənib.
Onun adı ilə bağlı olan böyük məhəlləni təşkil edən 3 mərtəbəli binanın tarixinə nəzər salan həm söhbətimiz binanın giriş qapısının, eyvanlarının o dövrün cizgilərinə əsasən bərpa olunduğunu dedi. Dünyanın müxtəlif yerlərindən dəvət olunan memarlarla yerli memarların birgə inşa etdiyi binaların unikallığından bəhs etdi. Binaları Avropa mədəniyyətinin Azərbaycan mədəniyyətinin birləşməsinin nəticəsi adlandırdı. Avropa memarlarının layihələrinin əsasları. Bilirsiniz, məsələn, Səməd Vurğun küçəsi ilə Xaqani küçəsinin kəsişməsində çox gözəl 3 mərtəbəli möhtəşəm bina, regionda birinci mehmanxana olan yeni Avropa mehmanxanası, İsmailiyyə binası, sonra indiki Səhiyyə Nazirliyinin binası şəhərin mərkəzində. Bütün bu binalar o dövrün 19-cu əsrin sonu Arnovo belə deyə və klassisizm memarlıq üslublarında işlənmiş binalardır. Neft sahibkarı xeyriyyəçi Ağamusa Nağıyevin anadan olmasının 175, vəfatının 105-ci ilində Biləcəridə məzarı ziyarət olundu. Onun xatirəsini yad edənlər keşməkeşli həyatı əvəzsiz xidmətlərindən danışdılar. Ağamusa Nağıyev bütün ömrünü mariflənməyə, insanların mariflənməsinə, gənclərin təhsil almasına, o vaxt dəbiydi xaricə göndərirdi təhsil almağa, amma o deyirdi ki, mən məktəbləri Azərbaycana, Avropanı Azərbaycana gətirəcəm. Belə deyilədi, yəni İqtisad Universitetini və onun filiallarını tikdirməklə, orta məktəbdən saldırmaqla, hətta burada Biləcəridə o körpü salıbdı. Mən onunla fəxr edirəm. Ağamusa Nağıyevin izinə Bakının müxtəlif yerlərində rast gəlmək mümkündür. O tikdirdiyi tarix yazan binalarında yaşamağa davam edir və edəcək. Fəridə İsmayılova, Nicat Qasımov, Elvin Qəhrəmanov, Sevgi Əlizadə, Həftənin Yekunu üçün. Necə deyirlər, mart bayram ayıdır. Ona görə də sizin hər birinizi qarşıdan gələn çərşənbələr münasibəti ilə təbrik edirik və növbəti verilişlərdə görüşmək ümidi ilə sizinlə sağollaşırıq. Sağlıqla qalın.